Sintetik uşaqların yetişdirilməsində yeni mərhələ, əkizlərin yaranma mexanizmi tətbiq ediləcək. Hollandiyalı tədqiqatçılar eyni əkizlərin necə əmələ gəldiyini kəşf edib, onlar orqan transplantasiyası və süni mayalanmada bu kəşfin çox faydalı olacağını bildirib. Bu kəşf sayəsində orqan nəqlini gözləyən xəstələr üçün uyğun toxumaların hazırlanması və süni mayalanmadan sonra eyni əkizlərin sayını azaltmaq mümkün olacaq. Hollandiyanın Maastricht Universitetinin tibb fakültəsi mütəxəssislərinin apardığı araşdırma Advanced Materials jurnalında dərc olunub. Araşdırma əvvəllər yaranan eyni əkizlərin necə meydana gəldiyini açıqlayıb. Alimlərin fikrincə, rüşeyim çox erkən mərhələdə sürətli böyüyürsə, eyni əkizlər əmələ gəlir. Maastricht Universitetinin mütəxəssisləri ana bətnindən kənarda ilk dəfə olaraq kök hüceyrələrindən sintetik insan əkiz embrionu hazırlayıb. Sürətlənmiş böyümə daha sonra plasentaya çevriləcək blastocist adlanan kiçik bir balon növündə baş verir. Bu kiçik balon çox sürətlə böyüyərsə, sonradan embriona çevriləcək hüceyrə yığını iki hissəyə bölünür. Mütəxəssislər 2018-ci ildə siçanların kök hüceyrələrindən yetişdirilən ilk sintetik embrionu da yaradıb. Xatırladaq ki, keçən il İsrailli tədqiqatçılar eyni üsulu insanın kök hüceyrələrinə tətbiq edib. Süni orqanların yaranması erası bununla başlayıb.